One of her more controversial projects. Onun ən ziddiyyətli layihələrindən biri Bakıda açılıb. Heydər Əliyev Mədəniyyət Mərkəzi ecaz kərt kimidir. Lakin ölkəni ailə biznesinə çevirmiş bir avtokratın şəxsiyyətinə pərəstiş məqsədi ilə tikilib. Çox da xoşa gəlməyən rejimləri şöhrətləndirmək üçün tikilən və ya layihələndirilən binalar. Bu mənada ən məşhuru sizin Bakıda tikdiyiniz Heydər Əliyev mərkəzidir. Əslində, tiranı şərəfləndirmirmi? Which glorifies a tyrant, really. Well, but it's a cultural center and it's open to the public and, Bu bir mədəniyyət mərkəzidir, ictimaiyyət üçün açıqdır. Amerika prezidentlərinin adlarına da kitabxanalar var. Gəlin bunu onlarla müqayisə etməyək. You have to be very strategic about. Mən müqayisə etmirəm. Məncə burada strateji düşüncə lazımdır. Biri var ictimaiyyət üçün açıq olan bina tikmək, bir də var şəxsi mülk tikmək. Mən şəxsi mülk tikmirəm. Mən ictimai binalar tikirəm. Məsələn, konsert zalları, kitabxanalar, muzeylər. Lakin axı bu bina insan haqlarını ən çox tapdalayanlardan birinin adını daşıyır. Bu onun adıdır. Mən onun adını dəyişə bilmərəm. Amma tikməkdən imtina edə bilərdiniz. Somewhere like that. Şəxsi malikanə olsa tikməzdim. Məsələn, mən heç yerdə həbsxana tikmirəm. To build a prison anywhere.